Buyurun müəllim, özünüzü təqdim edin. Müəllim, özünüzü təqdim edin. Mən Ziyadov Nurəddin Məhədəmoğlu, Bərdan Ömürzov Xaşkəndən adam olmuşam. Şəhidlər xəbanını əziyyət çəkib gətirmişik. Öz gücümüzə, cənab bacı da bizə köməkli eləyib. Bundan düzəltmişik. Çox sağ olun, çox var olun. Allah şəhidlərimizə rəhmət eləsin. Əziz rəcər, nəzərinizə çatdırım ki, Zümrüdxan kəndinin bugün gəlmişik. Bax, bu şəhidlərin anım günüdür. Bunun kənd cəmaatında böyük əməyi olub burada. İcra başçısı da böyük əməyi olub. Ona görə bu vətəndaşların da bu şəhidlər abidəsini yaratmaqda hər birinin böyük əməyi olub. Ona görə bundan hər birinə özüm təşəkkür edirəm. Var olasınız, Allah dövlətimizi qorusun. Allah şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin, veteranlarımızı qorusun. Çox sağ olun qardaş, təşəkkür edirəm hər birinizə.